Salamlar, mən bu gün sizə ə, TAM 2022 test bankından olan təlim prosesində səmərəli öyrənmə mühitinin qurulması, onlayn tədris, sinxron, asinxron yanaşma olan mövzunu təhlil edəcəm. Müəttəl vacib dediyim ki, sinxron, asinxron nədir? Ümumiyyətlə sinxron, asinxron dedikdə, yəni bunlar öyrənmə, çarpoz öyrənmə dizaynlarıdır və ə, bu öyrənmə qarışıq formada olanda buna da hibrid deyirlər. Sinxron nədir? Sinxron onlayn formada həyata keçirilir, amma canlı şəkildədir. Əyani dərsə oxşuyur. Əvvəlcədən vaxtı təyin edirlər burda. Müsbət tərəfləri odur ki, qarışıq əlaqə olur müəllim-şagid arasında. Müəllim informasiyanı canlı-canlı şagidə çatdırır və rəyləri sürətli və vaxtında apara bilər müəllim. Bu yanaşmada həmçinin şagidlərdə sosial bacarıq bələdiyyə şagirdlərdə sosial bacarıq, ünsiyyət, e, yəni bu digərlərinə nisbətən burada ön planda olur və problemi yerindəcə müəllim həll edə bilər. Yəni bu distant təhsil formasıdır, sinxron forma və istənilən problem tez həll olunur dediyimiz kimi vaxtdan e, bələdiyyə vaxt əvvəlcədə nə eynidir və təlim usullarından, strategiyalardan istifadə. Onlar, məsələn, beyin həməsi, aksiyon, yəni belələrlən istifadə etmək mümkündür. Bəs e, sinxron üsulların mənfi cəhəti nədir? Bəs sinxronun mənfi cəhəti odur ki, e, hamı eyni anda onlayn olmalıdır. Yəni şagird sayının çoxluğu problem yarada bilər. Qiymətləndirmə problem yarada bilər. Dərs yorucu ola bilər çoxlu vaxt gedə bilər. Yəni bu mənfi cəhətlərindən biridir. Və bunu Teams, Zoom, Google Meet, yəni canlı dərslər üçün olan video konfranslar bu sinxron yanaşmanın üsullarındandır. Yəni keçirilmə metodlarındandır. Yəni bu platformada hətta keçirilir. Bəs asinxron nədir? Asinxron öyrənmə sərbəst şəkildə baş verir. Yəni istədiyin vaxt tətbiq edə bilərsən, öyrənmə və işin icrası sərbəst olur. Tərs sinif modelini buna misal göstərə bilərik. Müsbət cəhəti odur ki, bir dərsdə dəfələrlə baxa bilirsən. Yəni dərin düşünmə formalaşır. Video şəkildən öncədən göndərilir, tapşırıqlar verilir, vaxt verilir, material göndərilir. Audio şəkildə, video şəkildə internetdən dərsə qoşulursa, müəllim Müəllimin dərslərini dinliyirsən. Ancaq asinxronun mənfi cəhəti odur ki, motivasiyam və özünü idarə etmə, vaxtın, vaxtın idarə olunması kimi problemlərlə üzləşə bilərik. Şagirddə e, belə deyək, e, bəzi bacarıqları olmasa, yəni onları e, müəllim tuta bilmir, müəllim müşahidə edə bilmir. O zaman da dərs effektsiz ola bilər. Həmçinin şagidlərə ilk başda çətin gələ bilərlər asinxron e, yanaşma, e, çünki qarşılıqlı kontakt olmur bu asinxron yanaşmada və şagidlərə rəy vaxtında verilməmiş olur. Ümumiyyətlə sinxron, asinxron tədris növləri ən geniş yalmış yanaşmadır. Müxtəlif formalarda da keçilə bilər, amma əsas odur ki, bu onlayn formatda mütləq mövzu, məqsəd, şagird marağı, şagirdin intellekti, şagirdin öyrənmə tərzi ön planda olsun. Demənlər ön planda olsun, mövzu, məqsəd, şagird marağı, şagirdin intellekti və şagirdin öyrənmə tərzi ön planda olsun. Sinxronla asinxronun oxşar cəhdi sizcə nə ola bilər? Əlbəttə ki, onların oxşarlığı odur ki, şagird əməkdaşlığı və müəllimlə əlaqə ikisinde də var. Və onlayn tədrisdə ümumiyyətlə qarışıq və əlaqə deyəndə nə başa düşürük? Şagird mövzu əlaqəsi, yəni şagirdin marağını nəzərə alması, şagird-müəllim əlaqəsi və şagird-şagird əlaqəsi başa düşülür. Bəs asinxron hansı formatlarda həyata keçirilir? E-mail, e-class, podclass-dan bloklar, materiallar oradan göndərilmiş olur. E hibrid isə bunların qarışıq şəklində həyata keçirilməsindən ə qaynaqlanır. Hibriddə, yəni sinxron, asinxron remix qarışıq şəkildə olur. Yəni bu ikisinin birləşməsinə, sintezinə hibrid deyilir. Ən məşru budur. Yəni asinxron + sinxron bərabərdir hibrid. Ibrid. Bunda da Teams də, Zoom da, Google Email ekləskimi proqramlardan istifadə olunur. Yəni hər kəsindən hər ikisinin tətbiqi də hibrid yamaşmasını formalaşdırır. İndi gəlin variantlarda testlərə baxaq görək nə deyir burada. Səmərəli öyrənmə mühitinin qurulmasında Mən, e, mənfi təsir göstərən amillərdən biridir. Əlbəttə ki, avtoritar rəsul. Çünki avtoritar rəsul müəllimin hökmranlığını ön planda tutur. E, bizdə müasir dövr demokratik düşüncədir. Yəni de, azad düşüncəni formalaşdırır. Fəal interaktiv təhlim istəyir ee müasir dövrdə məktəblərdir. Ona görə şagird bacalı, bacarığı, bacarığı, müəllimin demokratik üslubu, məzmun xüsiyyətli qiymətləndirmə şagirdin dəstəklənməsi olmalıdır. Yəni burada avtoritar yox, demokratik olsa, lap gözəl, onlar lap gözəl yox, elə doğru olardı. Mənfi təsir göstərən deməli avtoritardır. 1B deyim. 2-də deyir ki, biri effektiv öyrənmə mühitini yaratmaq üçün lazım olan strategiyalardan deyil. Şagirdlərə gözləmə və düşmə vaxtlarının verilməsi. Bəli, şagirdlərə gözləmə Vaxta düşünmə vaxtı verilməlidir ki, ə, uşaqlar düşünə bilsin. Carl Viek nəzəriyyəsində hələ vaxt da var. Ə, prinsipinə əsasən A doğrudur. Sinifdə edilən səhflərə düzgün münasibət göstərilməsi doğrudur. Düzgün münasibət göstərməli ki, uşaqlar səhflərindən utanmasın. Həttən artıq ciddilik, qorxu hissi olmamalıdır. Çünki müəllim çalışmalıdır ki, dərsi məsləhət xarakterli qursun, xaş xarakterli qursun. Ona görə də C yanlışdır. Şagird cavabımız C-dir. Şagitlərdən gözləntilərin düzgün müəyyənləşdirilməsi doğrudur. Şagitlərin sinifdə bir-birlərinə rəy verməsin təmin edilməsi doğrudur. O zaman qarşılıqlı qiymətləndirmə formalaşır. 3-ə baxırıq. Öyrənmə mühitinə təsir edən amillər. Şagit bacarıqları, şagit xüsusiyyətləri qiymətləndirmə. Biz qiymətləndirəndə bilik bacarığı ölçürük. Ona görə A bəndinə görə nə yazırıq? Şagitlərin mənimsəmlik olduqları bilik bacarığının necə ölçülməsi. Ölçülmə varsa qiymətləndirmədir. 3 addım. Son rəhbəşliyin öyrənmə məqsədləri, motivasiyaları, bacarıqları, onların xüsusiyyətlərinə ayda olmuş olur və ona görə 2B-dir. Şagird bacarıqları, nə isə elə bacarıqlar sözü hardadır? Şagird şagitlər də inkişaf etdirməli olunan bacarıqlar və bu bacarıqların inkişafı. Düzdür, B-də də bacarıq var, amma orada sadəcə öyrənmə məqsədi, motivasiya, bacarıq, müxtəlif meyar kimi nəzərdə tutulur. Amma burada bacarıq və bu bacarıqların inkişafı, tətbiqi, dəstəklənməsi nəzərdə tutulur. Ona görə də C C 1 -c də C-dir. Cavab 1-sə, 2B, 3A, B bəndidir. 4-ə baxıram. Effektiv öyrənmə mühitini yaratmaq üçün istifadə edilən strategiyalardandır. Güclü qarışıqlıqla əlaqə və birgə öyrənmə mədəniyyətinin olduğu sinif mühitini formalaşdırmaq. Görək nə deyilir burada. Şagidlərə müntəzəm bizən uyğun olmayan istəyir. Şagidlərə müntəzəm rəy verməklə yanaşı onların əldə etdikləri uğurları qeyd etmək bu müasir təlimdə də doğrudur. Şagirdin dərs zamanı intellektini tərifləmək olmaz. Uşağın təlim fəaliyyətini qiymətləndirməlik. Düzgün əks əlaqə qurmalıyıq, tərifləmək lazım deyil. Uşağın şəxsinnə tərif yox, intellektinə tərif yox, onun fəaliyyətini tərifləməliyik. Ona görə B yanlışdır. Şagidlərə gözləmə düşünmə vaxtı vermək doğrudur. Şagidlərin sinifdə bir-birinə rəy verməsi mütləq olmalıdır. Şagidləri ünsiyyət zamanı istifadə etdimiz sözlərə diqqət etdirmək hamı riayət etməlidir. Doğrudur. 5-ə baxıram. Şagidləri konsept e, konsept üzərində dərindən düşünməyini təmin edir. Sakit Tənqiq şagitlər də özlərinin prosesin iştirakçısı kimi hesab edilir. Verilən hökmlərə əsasən hansı nəticəyə gəlmək olar. Mütəmanət olaraq sinif imeciklərinin təşkil edilməsinə nə ehtiyac var? Sinif gözləntiləri və prosedurların qoyulmasının bizim bu məsələyə adiatı yoxdur. Çünki, eee, deyir ki, şagirdlərin konsept üzərində dərindən düşmən təmin etməyə, sakit, utancaq şagidlər də özlərini prosesin iştirakçısı kimi hesab etmələri nəzərdə tutulur. Yəni sual-cavab zamanı şagirdləri gözləmə düşünmə vaxtı verdikdə Tancaq şagidlər belə öz tancaqlıqlarını aradan qaldırıb suallara cavab verir, motivasiya, yəni özlərini motivasiya edə bilərlər. Ona görə 5C idi. Şagidlərin davranışının əsasən mükafatlandırılmasına ehtiyac yoxdur. Davranışa yox, fəaliyyətinə görə mükafat verilir. Şagidlərin ünsiyyət zamanı istifadə etməsi sözləri diqqət yetirilməli. Do doğru fikirlə, amma bizim bu məsələyə sakit tutancaq şagidlərlə aidiyyəti yoxdur. Çünki sakit tutancaq şagidləri idarə etmək, onları onlara gözləmə vaxtı verməklə ədəolla bir məqamdır. 6-ya baxırıq resurslar vasitə deməkdir. Vasitə sözü harda var? B bəndində var. Ona görə 1 bdir. Müəllimin istifadə etdiyi öyrənmə vasitələri. Şagird dəstəklənməsi deyəndə, əks əlaqə nəzərdə tutulur. Şagirdlərin sinifdə əks əlaqə ilə təmin olunması. Məzmun xüsusiyyətlərində dedikdə, müəllimin dəstəyə görəcəyi fəaliyyətlər, tapşırıqlar nəzərdə tutulur. Yəni məzmun nə deməsidir? Müəllim nəyə keçəcək? Keçdiyi fəaliyyətlər, tapşırıqlar nələrdir? 1 b, 2 c, 3 də a olmuş o olur. 7-yə baxıram. Mənim dərs zamanı səməri öyrə, səmərəli öyrənmə mühitini qurmaq üçün şagidlərə sual verdikdə gözləmə vaxtı verir. Mühit sözü harda var variantlarda? Dəstəkləyici mühitdə, həm də bərabər imkanların yaradılması dağ olsa variantda götürə bilərdi, amma yoxdur. Çünki səmərəli öyrənmə mühiti qurduqda mən dəstəkləyici mühiti formalaşdırmış oluram və həmçində bütün şagidlərə bərabər imkan təmin etmiş, bərabər imkanla təmin etmiş oluram. 7C 8-ə baxıram. Şagidlər bir-birlərinin işlərini qiymətləndirdikdə, yəni bir-birinə rəy verdikdə, ancaq səhflərini vurğuluyorlar. Görülən işlərdə yalnız neqativləri görürlər. Belə bir mühitdə uşaqların öyrənmələrində problem yaşanır. Situasiyaya görə müəllim səmərəli öyrənmə mühitini nə səbəbdən düzgün qura bilməyib? A. şagidlərə gözləmə vaxtı verməyib, B. şagidlərdən gözləntilərini düzgün müəyyənləşdirməyib. C, şagidlərin dediklərinə davamlı reaksiya verməyib. D, şagidlərin bir-birlərinə düzgün rəy verməsini təmin etməyib. Bəli, qiymətləndirmə ilə rəy vermək deməkdir. Müəllim çalışmalıdır ki, uşaqların bir-birinə rəy verməsini düzgün təmin edəsin. Əgər bir-birinə rəy verə bilmirlərsə, deməli bir-birini qiymətləndirə bilmirlər və qiymətləndirməni, rəy verməni düzgün qura bilmirlər. Cavab D bəndi. Şagidlərin uğurlarını qeyd etmək buna adiyyatı yoxdur, çünki qiymətləndirmə rəy vermək deməkdir. Çünki qiymətləndirmədə konstruktiv rəy var, emosional rəy var. Bunlar nerede durdu? 8D'ydi. 9-a baxıram. Aşağıdakılardan hansı səmərəli öyrənmə mühitini qurmağa kömək yetmir? Şagidlərin səfrlərinə düzgün münasibət göstərəndə düzgün mühit qura bilərəm. Rəqabətə köklənən sinif fəaliyyətləri yoxdur. 4K bacarıqlarını formalaşdıran, yəni kooperasiya, əməkdaşlıq bacarığını formalaşdıran fəaliyyət e, sinif fəaliyyətlərin e, yəni təşkil eləsə, o, daha səmərəli öyrənmə mühitinin qurulmasına kömək edir. Rəqabət yox, 4K bacarıqları formulaşması daha məqsəd oğundur. 9B idi. SD-də də şagidlərlə ünsiyyət zamanı istifadə olunan sözlərə diqqət yetirmək bəli olmalı idi ki, düzgün mühit olsun. Şagidlərin dediklərini davamlı şəkildə müsbətli reaksiya vermək öyrənmə mühitinin müsbət təsir eləyir. Birgə öyrənmə mühitiformalaşdıranda əlbəttə ki, müəllim-şagird əlaqəsinə əlaqəsi daha da öyrənmə mühitini zənginləşdirir. 9B-dir. 10-a baxıram. Verilmiş hökmlərə görə düzgün nəticəni müəyyənləşdirir. Sinifdəki şagitlər qavrama və öyrənməsinə görə fərqlənirlər. Dərindən düşünən uşaqlar üçün qavrama daha çox zaman alır və şagidlərə gözləmə və düşünmə vaxtı verilməli deyir ki, istədiyiniz nəticəni əldə etliyə Karl Dobeck nəzəriyyəsindəki hələ vaxta var prinsipini əsasən uşaqlara vaxt vermək lazımdır ki, uşaqlar düşünsünlər, düşündükdə qavranma, öyrənmə prosesi daha da yerinə oturur. 10 On addona görə. B deyir şagidlərin sinifdə bir-birlərinə rəy verməsinə şərait yaradılmasını o qiymətləndirmədir. Şagidlər üçün gözləntilər düzgün müəyyənləşdirilməlidir. Xeyr, buna adiyyat yoxdur. Şagidlərin sinifdə likləri səhflərə düzgün münasibət göstərilməli. Sinifdə birgə öyrənmə mədəniyyətini formalaşdırmaq. Yəni ümumiyyətlə e, sinifdəki qavrama öyrənmənin e, səhflərə düzgün münasibəti aidiyyəti yoxdur. Yəni gözləmə, düşünmə vaxtı verdikdə qavrama formalaşmış olar. Bir də məntiqi cümlədir bu. Sonra 11-ə baxıram. Şagidlərin naliyə təhdid etmələri üçün necə bir mentorluğa ehtiyacları və mentorluq nədir? Yəni dəstəklənmə, idarəetçilik, fasilitatorluq, e, scaffolding. Baq bunu. Sualı deyir Müəllim, müəllim, bu deyək ki, menturluğa ehtiyacı var sualı. Müəllimin öyrənmə mühitini effektiv şəkildə qurmaq üçün hansı aspekt düzəyləndiyini göstər. Əlbəttə ki, skafoldingdən fasilitator, idarəçilik hardadır? Şagidin dəstəklənməsində cavabdır bəndi. 12-yə -ya baxıram. Yanlış fikir deyil bu, əyin edin. Şagitlər cavablarına müvafiq reaksiya verin və şagitlərin cavablarına müvafiq reaksiya verilməli. Onlar doğru cavab tapmağa cəsarətləndirilməlidirlər, doğrudur. Güclü qarşılıqlı əlaqə sağlam rəqabətin formalaşdırıldığı sinifdə utancaq şagidlər də özlərini sinifin bir parçası hesab edirlər. Sağlam rəqabətin olmadığı mühitdə uşaqlar utancaq Şagidlər özlərini sinifin parçası hesab eləyirlər. Formalaşdığı rəqabət olan sinifdə utanacaq şagidlər necə özlərini rahat hiss edəsinə? Cavab B-pəndi. C-də nə deyir? Şagidlər səhv cavab versələr belə onlara cəsarətləndirici rəy verməklə düzgün cavabı tapmağa yönəltmək lazımdır. Doğrudur bu cavab. Sual: Və "Rəqabətin formalaşdığı sinifdə utanacaq şagidlər də özlərini sinifin bir fərdi kimi" hissetdilər. Xeyr, bu da elə B bəndinə oxşar cavabdır. Ona görə B-nə deyəndə yanlışdır. E-də də deyir effektiv tədrim mühiti şagidlərin yalnız sosial bacarığını inkişaf elətdirmir. Bəli, doğrudur bu, çünki onların həm biliklərini, həm bacarıqlarını formalaşmasına kömək edir. B deyəndə yanlışdır. 13-ə baxıram. Asinxron tədris şagidlərin uyğunlaşması ilkin mərhələdə çətin olur əbərlə çaxışmayan cəhətlərindədir. Burada rəy ani şəkildə verilmir, doğrudur və şagirdə ümumi olaraq asinxronda sərbəstlik verilir. Və tapşırıqların yerinə yetirilməsi vaxtını seçməkdə şagirdlərə sərbəstlik verilir. Bəli, asinxrondu, amma asinxronun çatışan cəhətidir, müsbət tərəfidir. Amma bizə variantda verilənlər mənfi cəhətlərdir. Beydə deyir ki, şagirdlərdən güclü motivasiya, vaxtın idarə edilməsi bacarığını tələb edir və şagirdlərin sayı çox olursa dərs yorucu olar bu sinxrona aiddim canlı onlayn görüşlər yalnız lazım olduqda təşkil edilir. Bu asinxronun e, müsbət tərəfinə aiddir. Problem həll etmə daha sürətli baş tutur. Bu sinxrona aiddir. Qalır bir dənə B bəndidir. Şagitlərdən güclü motivasiya, vaxtın idarə edilməsi bacarığını tələb elir. Bu da onun çatışmayan cəhətidir. Çünki onda biraz problemlər yaranır. Çünki biz dedik ki, asinxronun da mənfi cəhəti odur ki, motivasiya, özünü idarə etmə, vaxtın idarə olunması, şagitdə bu bacarıqlar olmasa tərs effektivsiz olmuş olar. Ona görə B bəndidir. Sonra 14-ə baxıram. Şagid doğriyə doğru yanlış ha yarmış. Şagidlərin tapşırıqlarını yerinə yetirməsi üçün müəllim onlara cədvəl tərtib eləyirsə, bu sinxrondur, asinxron yox. Asinxron yox, yanlışdır. Şagidlər və müəllim arasında məlumat və təcrübələrin ani ötürülməsini təmin edən sinxrondur. Canlı əlaqədir. Doğrudur. Doğriyə doğru verir ki. Düzdür. Bu tədris zamanı şagidlərin konsepti analiz edərkən daha dərinlən düşünməsini təmin edən Asinxron da doğrudur, amma yanlışın altında seçənmərəm. Şagidlərdən güclü motivasiya, özünü idarə etmə, vaxtın idarə edilməsi bacarığını tələb edir. Asinxron da, amma sinxron yazıb yanlışdır. Yanlışa yanlışdı idi, çünki doğrudur. Cavab 2, 4 olmuş olur. Sonra keçək 15-ci sualımıza. 15-ci sualda deyək ki, sinxron, asinxron tədrisin üstünlükləri ilə bağlı Euler Venn diaqramında sual xərisinin yerinə uyğun gələni yazın. Bizdən sinxrona aid olanı istəyir. Onlayn müzakirələr, yox, asinxron, sinxronkisində istəyir. Onlayn müzakirələr müxtəlif məkanlarda və vaxt zonalarında həyata keçirilə bilər. Bu bu müxtəlif məkanlarda deyirsə, hər kəsə aiddir, amma vaxt zonaları, vaxt deyirsə, asinxrondur. Deməli 1A e, bu tədris forması şagirdlərə canlı, canlı sözü varsa, bu sinxrona aiddir. Şagirdlərin təqdimat bacarıqları, təqdimat varsa canlıdır, sinxrondur. Ümumiyyətlə canlı, təqdimat, üsiyyətlər sözləri sinxrondadır. Şagirdləri konsepti daha dərindən düşünməsi üçün lazım qədər vaxt verir. Bu da asinxrondadır. Çünki asinxron sərbəst şəkildədir. Gecə-nəcədə istəyir qulaq asa bilər. 1A, 2B-si. Sonra ə 16-ya baxıram. Sinxron təhsilin müsbət cəhətləri deyil. İştirakçılar arasında canlı əlaqə yaradılır, doğrudur. Öyrənmə şagidləri uyğun vaxtda baş verir. Əvvəlcədən müəyyənləşdirilən vaxt. Yəni e, bu ait deyil. E, yəni öyrənmə şagidləri uyğun vaxtda olmur. Əvvəlcədən vaxt müəyyən olunur. B yanlışdır. Canlı olu, sürətli əks əlaqə olur. Problem həll etmə daha sürətli olur. Ünsiyyət qurulur, doğrudur. B yanlışdır. 17-də nə deyir? Deyr ki, asinxron təhsili, sinxron təhsilə oxşar xüsiyyəti hansıdır? Şagirdlər və müəllim arasında məlumat və təcrübələrin anlı ötürülməsi təmin edilir, canlı olan, yəni sinxrondur. Müzakirələrin operativ şəkildə təşkili sinxrondur. Rəyin alınması vaxt ala bilər, asinxrondur. Çünki bu mənfi cəhətlərindən biridir. Sonda şagird tapşırıqlarını yerinə yetirmək üçün öz cədvəlini tərtib eləyir. Bu da asinxrondur. Müəllimlə daim əlaqə saxlamaq imkanı yaranır bu onlayn şəkildədir. Bəli, kisində də ola bilər. Oxşar cəhətlərindədir. Onlayn şəkildə əlaqə, yəni müəllimlə əlaqə kisində də həyata keçə bilirlər. Yəni müəllimlə kim nə vaxtsə ilə əlaqə saxlaya bilər. Ona görə 17 yeydim. 18-ə baxıram. Asinxron təhsilin təhsilin üstünlüklərindən biri deyil. Öyrənmə şagidlərə uyğun vaxtda baş verir, doğrudur. Şagil tapşırıqları yerinə yetirmək üçün öz cədvəlini tərtib eləyir, doğrudur. Təqdimat bacarıqları inkişaf, inkişaf etdirilir. Təqdimat ünsiyyət, canlı, hardadır bu? Sinxronda. Ona görə gecə yanlışdır. Bizə asinxron deyilir. Müəllimlə daim əlaqə saxlama imkanı hər ikisində var. Onlayn müzakirələr fərqli məkanlarda və vaxtlarda keçirilə bilər. Bu asinxrondadır. Ona görə cavab seydim. 19-a baxıram. Düzgün fitri istəyir. Sinxron tədris bütün iştirakçıları e, sinxron tədrisdə bütün iştirakçılar eyni zamanda onlayn olmalıdır və bu hər zaman mümkündür. Xeyr, mümkün deyil. Sinxron çatışmayan cəhətlərindən biridir. Sinxron tədrisdə canlı onlayn görüşlər zaman e, görüşlər lazım olduqca təşkil edilir. Bu lazım olduqca təşkil edilir. Bu asinxrondadır. Çünki sinxrondadır. Asinxron təhsildə dərhal rəy vermək mümkündür? Xeyr, mümkün deyil. E, çünki canlı deyillər. E, sinxron tədris sinxron tədris şagidlər arasında ünsiyyət bacarığının inkişaf etdirir. Bəli, ünsiyyət, canlı, təqdimat sinxronda da cavabdır. E bəndində. Y-də deyil, sinxron tədrisdə şagidlərin sayı çox olduqda dərs daha səmərəli olur. Xeyr, daha da yorucu olur. Ona görə y səhv. 20-yə baxıram. Asinxron təhsinin çatışmayan cəhətlərindən biri deyil. Şagirdlərdə gücü motivasiya, özünü idarə etmə və e, və vaxtın idarə edilməsi bacarığı tələb edir. Bu mənfi cəhətlərindəndir. Şagirddə mənfi deyil, yəni çatışmayan. Şagirdlərin bu tədris formasına alışması ilk öncələr çətindir, doğrudur. Şagirdlərin şag sayı çox olduqda dərs daha yorucu olur. Bu sinxron çatışmazlığı haqqındadır. Çünki canlı olur dərsdə. Rəy tez bir zamanda verilmir, doğrudur. Asinxrona aiddir. Canlı ünsiyyət Sinxroda daha az vaxt verir, doğrudur. Asinxronun mənfi cəhətlərinə çatışmayan cəhətlərinə aiddir. Yəni burada 20C oldu, 21-ə baxıram, yanlış fik istəyir. Sinxron dərslər üçün virtual qrupların yaradılması, təmin edən platformaların seçilməsi məqsədəuyğundur, doğrudur. Asinxron dərslərdə virtual platformaların seçimini şagirdə həvalə etmək daha uyğundur, doğrudur. Yəni uşaq üçün daha rahat olsun, sərbəst olsun. Canlı olan dərslərdə bütün iştirakçıların iştirakını təmin etmək üçün prosedurlardan istifadə etmək lazımdır, doğrudur. Müəllim onlayn tədris zamanı şagidlərin maraq və istəklərinə nəzər alaraq dərs qura bilər. Doğrudur. Onlayn tədrisin təşkili zamanı səmərəli qarışıqla əlaqənin qurulması əsas məqamlardan biridir. Biri deyil, yox, biridir. Çünki əsas səmərəli qarışıqla əlaqə qurduqda müəllim daim şagidlərlə əlaqə qurduqda daha effektiv olur. Bu da hər ikisi sinxronda da asinxronda da mövcuddur çağrıya bənd edilir. Yəni biri deyildir yazır, amma biridir olmalıdır. 22-də dey digərlərlə uyğunluq təşkil etməyən variantı müəyyən edin. Şagird tapşırıqları yerinə yetirmək üçün özünə gün rejimi təyin edir. Yəni sərbəst şəkildə vaxt təyin edir ki, mənə vaxt oxun. Bu asinxrondur. Canlı ünsiyyətə də hazır yer verilir. Asinxrondur. Materialı öyrənmək üçün uyğun olan platformalar köməkçi xarakter daşıyır. Bu sinxrondur. Şagirdlərdən özünü idarəetmə bacarığı tələb edirsə, bu asinxron. Canlı onlayn əlaqələr lazım olarsa ə həyata keçirilir, bu da asinxrondur. Hamsı asinxrondur, bir dənə C bəndi sinxrondur, çünki o canlı təqdimat ünsiyyət tələb eləyir. 22C-dir. 23-ə baxıram, fərqli variantı istəyir. Şagirdlərin təqdimat bacarıqlarını inkişaf etdirir. Sinxron, problem həll, həll etmə daha sürətli olur. Sinxron Sonra, yəni sürətli, canlı, ünsiyyət təqdimat görəndə sinxron axtarın. Canlı dərslər video şəklində qeyd edilərək təkrarlamaq məqsədilə şagidlərə yönləndirilə bilər. Bu da sinxrondur. Şagidlərin bu tədris formasına uyğunlaşması ik vaxtlar onlar üçün çətinlik yaradar. Bu asinxrondur canlı diskusiyaların keçirilməsi canlı varsa bu da sinxrondur. Deməli bir dənə asinxron olan D bəndi oldu. 23 deydim. 24-ə baxıram. Sinxron-asinxron hibrid. Müəllim və şagird eyni vaxtda qarışıqlı əlaqə varsa sinxrondur, çünki canlıdır. İnkişaf var, sürətli təqdimat var. Müəllim və şagird təhsil vaxtının gecikməsi ilə qarışıqlı əlaqədə olur. Bu asinxrondur, çünki sərbəst vaxt verir. Sinxron təsir və asinxron təsirin qarşılığı da hibriddir. Remixi hibriddir. 1A, 2B, 3C, A bəndi 25-ə baxıram. Sinxron tədrisin mənfi xüsusiyyətlərini seçin. Bütün istifadəçilərin eyni səviyyədə texniki təchizat, infrastruktur və texnologiyadan istifadə bacarığı lazımdır. Bu bütün istifadəçilər, istifadəçiləri eyni səviyyədə texniki təchizat, infrastruktur istifadəsi lazımdır, amma çətindir. Yəni bunu təmin eləmək. Elə A bəndidir mənfi cəhətimiz. Virtual mühitdə eyni və ya müxtəlif yerlərdə eyni anda bir-araya gəlmək üstün cəhətdir bir-birinə qarşılıqlı əlaqə üstün cəhətdir. Təcrübə mübadilə aparmaq müsbətdir. İnklüzivliyi təmin etmək müsbətdir. Hamısı təmin olunur. Amma bütün eyni səviyyədə təmin etmək biraz çətindir. 25-də 26-da düzgün cavab istəyir. Burda testə sə düşüb düzgün yox, yanlışı seçməliyik. Çünki bütün variantlar doğrudur. Bir dənə D bəndi yanlıştır. Orda bacarıqlar yerinə resursiyadılmadır. Şagidlərdən hansı texnologiyadan istifadə edilməsi? Yəni yanlış verilibdi. Çünki variantlarda hamısı doğrudur. İcəddənə yanlış olan D bəndidir. Şagidlərdə hansı texnologiyadan istifadə edilməsi, texnologiya bizim resurslarımıza aid bacarıqlara, yox, ona görə D bəndi yanlışdır. A bəndi şagid xüsusiyyətləri, şagidlərin öyrənmə məqsədləri, motivasiyaları, bacarıqları, müxtəlif meyarlar üzrə fərqləri deməkdir. Doğrudur. Məzmun xüsiyyəti dedikdə, məzmunun əhatəliyi ilə dərinliyi arasında balans nəzərdə tutulur. Doğrudur. Şagidin dəstəklənməsi dedikdə, şagidə nəqsi əlaqə qurulması deməkdir. Doğrudur. Qiymətləndirmə də qiymətləndirmənin hansı növünə istifadə edilir dedikdə bəli doğrudur. Bir cəhdən də D yanlışdır. Çünki hansı texnologiyadan istifadə, mənim istifadə edəcəyim resursu nəzərdə tutur. D yanlışdır. Bizdən yanlışı istəmədi, səhv düşür testə. 26-da düzgünü yanlış eləyin. 27-də effektiv öyrənmə mühitinə aid deyil. Şagitlərlə ünsiyyət zamanı istifadə etdiyiniz sözlərə diqqət edin. 100%. Şagitlərdə gözləntiləriniz şagitlərdən gözləntilərinizi düzgün müəyyənləşdirin. Bəli. Şagitlərə düşünmə və gözlənmə vaxtı verməli. Şagidin dediklərinə reaksiya vermədən dinləmək olmaz. Müəllim mütləq şəkildə, mütəmadi şəkildə, mütəmadi formada şagitə reaksiya verməlidir. D yanlışdır, cavab D-dir. Şagitlərin sinifdə bir-birinə rəy verməsini təmin etmək doğrudur. 28-ə baxırıq. 28-ə deyir ki, doğruya-doğru, yanlışa-yanlış uyğunluq istəyir. Müəllim şagirdə sual verdikdə düşünmə vaxtı verməlidir. Doğrudur. Doğrunun hətta doğrudur. Şagirdlərə düzgün rəy, rəyin konstruktiv ol, e, olmalı olduğunu anlatmaq lazımdır. Bəli, effektiv rəy olduğunu demək lazımdır. Doğrudur, doğrunun hətta doğrudur. Şagirdlərin nailiyyətlərini müəllim qəbul etməli, amma siniflə paylaşmalıdır. Olmadı, paylaşmamalıdır yox. Yanlışın hətta yanlış verir. Doğrudur, 1 2 3 doğrudur. A bəndində səfirlər şagitlər üçün öyrənmə imkanıdır. Doğrudur, amma yanlışın atdadır seçən mərim. 29-da nə deyir? Yanlış fikir istəyir. Şagitlər şagitlərin dərsə cəlb olunmasının olunmasının əsasında müəllimin onları qeyçiz, şətsiz sevməsi dayanır. Bəli. Müəllim şagit görə birinci müəllimi sevsin. Nizam intizam məqsədi ilə şagitlərdə yaradılan qorxu hissi Effektiv öyrənmə qorxu hissi effektiv öyrənmə baş verir. Yaradılan qorxu hissi də effektiv öyrənmə baş vermir. Doğrudur. Qorxu hissi olanda uşaq necə öyrənəsin? Doğrudur. Effektiv öyrənmə mühitində şagird qorxmadan risk edə, əmin olmadığı cavabları verə bilər. Açıq düşüncə tərzini yaratmaq lazımdır. Doğrudur. Şagidlərdən Düzgün rəy vermə bacarığını formalaşdırmalıq doğrudur. Şagidlərin bir-birlərinə rəy verməsinin qarşısını almaq yox, təmin eləmək üçün effektiv öyrənmə mühiti əsas elementlərindəndir. Mədlim niyə qarşısını alsın ki, ona şərait yaratmalıdır, onu təmin eləməlidir. Cavab E bəndidir. Yanlış budur. Və nəhayət 80-ci sual. Şagit-mövzü əlaqəsi, şagit-müəllim əlaqəsi, şagit-şagit əlaqəsi. A da nədir? Şagird informasiyanın ötürülmə zamanı müəllimin daha çox pillik biliyinin biliyin ötürülməsinə əsaslanması. Ümumiyyətlə daha çox bilik hardadır? Ənənəvi təlimdə. Bizə adiyatı yoxdur. A variantını çıxar. B-də A var, D-də A var, E-də A var. A-ları çıxdım, qaldı A bəndinin C bəndi. B deyir, müəllim və şagid arasında informasiyanın sərbəst mübadiləsinin təmin edilə. O da müəllim-şagid münasibətlərindədir, 2-də. Deməli 2B-dir. Eləcə cavabımız A bəndə olur. Çünki 2B olan bir də A bəndidir. Sonra deyir, sinxron tədris üçün virtual qrupların yaradılmasını təmin edən onlayn platformaların məqsədəuyğun istifadəsi şagid-şagid kontaktını formalaşdırır. Çünki virtual qruplar deyir, onlayn qrupları. Bəli, 3C-dir. Şagidlərin maraq dairələri Ödəmə tərzi nəzərə alınırsa, onları şagitlər və mövzu arasında kontaktda nəzərdə tutun. 1d olur. Cavab ạndı 1d, 2b, 3də c. Bu qədər uğurlar.